44 günlük müharibədə tarix yazan şəhid və qazilərimizin ölkə başçısı tərəfindən medal və ordenlərlə təltif edilməsi prosesi davam edir. İndiyənə dək 90 minə yaxın döyüşçümüz müxtəlif medallarla təltif olunub. Amma bəziləri veteran adı, medallar və s. məsələlərlə bağlı narazılıq edir, bir çox əskərin unudulduğunu iddia edirlər. Məsələ ilə bağlı axarazı açıqlama verən millət vəkili Elman Nəsirov bildirib ki, heç kim unudulmayacaq, heç kəs diqqətdən kənarda qalmayacaq. Stat. Bugün kimlərəsə veteran adının verilməməsində və ya medalların təltif edilməsində ləngimələr ola bilər. Əslində bu ləngimə deyil, normal prosesdir. Qısa vaxt ərzində 90 min döyüşçü artıq təltif olunub. Proses də davam edir. Hamı layiq olduğu diqqəti görəcək. Bu qələbənin əldə edilməsində şübhəsiz ki, hər bir əskərimizin, zabitimizin müstəsna xidməti var. Onlar sözün həqiqi mənasını tarix yazıblar. Allah şəhidlərimizi rəhmət etsin. Heç kim yaddan çıxa bilməz. Sadəcə işin həcmi nəzərə almaq lazımdır. Statın sonu. Millət vəkili qeyd edib ki, dövlətimiz hər zaman əskərin, qazinin və şəhid ailəsinin yanında olduğunu sübut edib. Stat. Dövlət öz zabitinin, əskərinin, qələbəni təmin edən bu qüvvənin qiymətləndirilməsi istiqamətində çox ciddi addımlar atır. Əskər, zabit və hərbçilərimizin sosial müdafiəsi ilə bağlı da paralel işlər görülür. Sosial şəbəkələrdə bəzi hərbçilərimizin unudulduğu haqda mən də məlumatlara rast gəlirəm. Bu narahatlığı ifadə edənləri çox yaxşı anlayıram və qətiyyən onları qınamaq niyyətində deyiləm. Sadəcə onlara demək istəyirəm ki, narahat olmasınlar. Döyüşlərdə, hərbi əməliyyatlarda iştirak edən hər bir əskərin qeydiyyatı aparılır. Harda, hansı döyüşlərdə iştirak ediblər, onlar hansı ödüllər haqq edirlər və s. Burada sadəcə gün söhbəti var. Eyni vaxtda hər kəsi təltif etmirlər. Bu müəyyən bir prosesdir. Heç kim bu diqqətdən kənarda qalmayacaq. Bütün döyüşlər, bütün əskərlər təltif olunacaq və qayğı görəcək. Statın sonu. Əziz izləyicilər, əgər kanalımıza abunə olmamısınızsa, videonun aşağısındakı abunə ol düyməsini və zınqrov işarəsini basın. Videonu bəyənməyiniz və şərh yazmağınız bizim üçün önəmlidir.